Axşamlı seyir olsun. Eren Ensemble ile başladık ve uşaqlar, iki gündür artık, üçüncü günə keçmiş ya sizinle beraberliğimizə ve bu üç gün ərzində çoxlu sayda müsbət rəylər gəlir sizin barənizdə, yəni musiqiçilər barəsindəki bizim ifaçılar çox gözəl müşahidə edirlər. Hər dəfə vurğulayıram, məşqsizdir. Yəni hələ görün məşq olsa, bir iki gün, üç gün, dört gün məşq olsa görün nələr baş verəcək. Təşəkkür edirəm sizə, var olasınız. Hə, maşallah, bir stüdyamızda çox gözəl insanlar əyləşib. Sizi də salamlayıram, xoş gəlmişsiniz. Ekran önündən də bizi izləyən hər bir kəsə qucaqlı olsun, salamlarımızı çatdırırıq. Oruç tutanların Allah orucunu qəbul eləsin. Ramazanın sonuna artıq heç nə qalmayıb. İki həftə gözümüzü açdıq, yumduq. Tən ortasına gəldi Ramazanın və Allah oruclarınızı qəbul eləsin deyirik, süfrənizi bol eləsin deyirik. Dəyərli dostlar, bugün maraqlı qonaqlarımız var. Avtomobilləri yavaş-yavaş bizim ifaçıların buraya gələcək və qonaqların buraya gələcək. Amma mən bugün mövzularımız var, işlənməmiş mövzular var, yəni dünəndən qalan mövzularımız da var ki, onları bugün bir-birisini nəzərinizə çatdıracaq biz. Xüsusən də qeyd etmək istəyirəm ki, konsertlərlə bağlı son vaxtlar kimlərin konserti olacaq, harada keçiriləcək, bu haqda məlumat verəcək. Həmçinin maraqlı açıqlamalar var ki, onları da istəyərdim ki, qonaqlarımız gələndə onları bir-bir incəliyək. Amma ilk olaraq istəyərdim Könül Xasiyevanın bir məlumatı var. Xalq artisti Könül Xasiyeva xatirə gecəsi keçirib. Beynəlxalq Muğam Mərkəzində keçirilən gecədə əməkdar artistlər Ağalar Bayramov, İlkin Əhmədov da çıxış ediblər. Xasiyeva qonaqlar üçün muğamlar səsləndirib. Qeyd edək ki, Xasiyeva bir müddət əvvəl boğazında şiş aşkarlandığını açıqlamış və müalicə üçün Almaniyaya gedəcəyini demişdi. O, müalicəyə 254 min manat lazım olduğunu deyərək yardım toplanmışdı. Bax belə və məhkəmədə qalib gəlsə, yəqin ki, bizim Pərvizdən də bir alacaq. Canlı ifa eləyir. Çox səhər dostlarım vardır, əlmin gələn. Allah ömür versin, Allah can sağlığı versin sənətkarımıza və digər bir məlumat da xalq artisti kinorejissor Əbdül Mahmudovun 7 Oğul İstərəm filmi ilə bağlı. O etiraf edib, Mahmudov mərhum xalq artisti Eləni Zeynalın filmdə imtina etmə səbəbini açıqlayıb. Belə ki, orada filmdə at çapmaq səhnəsi olduğu üçün çəkilmədən imtina edib. Qeyd edək ki, 7 Oğul İstərəm filmi 1970-ci, neçə il keçib? 60, 30 oradan, deməli 20, 53 il. 53 il keçib filmdən və indiyə kimi bu film haqqında hələ də danışılır. Yeni filmlər çəkmək lazımdır, yaxşı filmlər çəkmək lazımdır. Mələ gəlir ki, bizim aktorlarımız da artıq yeni nədənsə danışsınlar. Yeni filmlər var, yeni aktorlarımız var, yeni aktrisalarımız var. Dünən İslam Mehrəliyev idi, bugün də çox istedadlı bir aktrisa qonağımızdır. Hal-hazırda elə yaxınlaşır, istəyərdim ki, Zarina salamlayaq və bağlanaq hal-hazırda aşağı. Zarina xanım, sizə gələk, salam, hər bizi salamlayıram. İstəyirəm, biraz burada qadın-qadına söhbət edək. Aktrisa kimi olduğunuz yerdən razısınız? Yaşadığımız məmləkətə görə, bəli, burada edə biləcəyimizin məncə maksimumunu etmişəm, məncə. İndiki dövrdə təhsilsiz aktrisalar da var və təhsillilərdən, belə deyək, məşhurdurlar. Onları görəndə səbləşirsiniz? Məncə artıq eləsi qalmayıb. Onlar qalıb. Kim? At çəkin, mən çəkməyim. Onlar küləy idi, gəldilər, getdilər. Amma indi təhsillilər də ortalıqda məncə. Ortalıqda ancaq bizi teatr və yaxud kino, efir. Növbəti son sualım da odur ki, aktrisa kimi özünüzə qoyduğunuz qadağalar var. Deyirsiniz, mən kamera qarşısında bunu etmərəm. Son vaxtlar bəzi qadağaları qoymuşam özümə ki,
Əvvəllər tam özüm kimi idim. Yəni efirdə necəyəmsə, həyatda da eləyəm. Hər kəs bilir mən necə səmimi insanam. Amma son vaxtlar müşahidələrim buna gətirib çıxartdı ki, bu səmimiyyət o qədər də lazımlı deyilmiş. Gərək biraz mən də özümü dartım. İndi öyrənirəm, dartıram. Və səmimiyyətdən əlavə, hansısa bir filmdə bunu etmərəm. Elə bir şey var? Məndə açıq-saçıq səhnələrə çəkilmərəm. Düzdür, ilk filmim Arzuların Ardınca olub və orada məndə öpüş səhnəsi var idi, balaca da olsa. Onda gənc idim, həvəsli idim ki, hə, sənət bunu tələb eləyir falan filan. Gözəldir bu. Heyvanlar sevmək lazımdır. Amma indi elə düşünmürəm. İndi məncə biz mentallığın çərçivəsində qalmalıyıq deyə düşünürəm bizim ölkədə. Burada pişik bizi narahat eləməsin. Gedək studiyamıza, söhbətimiz orada davam eləsin. Getdik. Sağ olun. Deyirəm, yaxşı ki, qeyd elədilər, ha, pişik keçdi. Yoxsa mənim şəkilmə baxıb dedilər, heyvanları nəsə sevmək lazımdır falan. Hər ikisi də döndü mənim şəkilmə baxdı və heyvanlar haqqında danışdılar. Nəysə, heyvanlar haqqında da danışacaq biz birazdan, amma Zarinanı biz dəvət edək zəhmət olmasa. Gözəl bir musiqi səslənsin onun şərəfinə. Xoş gəldin sən. Salam. Maşallah olsun, hər zamanki kimi özün bilirsən də, yəni demək ehtiyac yoxdur. Gözəl, ağıllı, istedadlı, baxımlı, ay, adləşim. Ay Allah, ay Allah, bu insan özünü tərifləməsə, imkan ver, arada biz də səni tərifləyək. Yox, insan özü ilk öncə özünü sevməlidir ki, qarşısındakı da onu sevsin. Sevirsiniz Zarinanı. Səncə səni xanımlar daha çox sevir, yoxsa kişilər? Mən onu bir dəfə yoxladım özüm çünki, görüm hansı yaş kateqoriyası məni daha çox sevir. Məncə hər yaşdan, uşaqdan böyüyə hər kəs sevir. Sorğuda neçə nəfər var idi? Mənim üçün Instagram və TikTok platformasında bir sorğu keçirdim. Çoxdur orada ümumiyyətlə izləyici? Çoxdur, hətta, ha, çoxdur. Yə, mən ümumiyyətlə yazmırlar axırı vaxtlar Instagramda. Nə ilə nə var? Artıq evlənmirsən, maraqsızsan ona görə. Hə, deməli bu subaylar üçündür. Daha. Xoş gəlmişsən. Xoş gününüzə gələk, verilişində mübarək olsun. Təşəkkür edirəm. Deyirəm, istedadlı son dönəmdə aktorlar və aktrisalarımız yavaş-yavaş peyda olunmaqdadır. Çünki bir ara durğunluq oldu, suskunluq oldu və bəyək aşağıda da söhbət elədiniz, nəsə küləklər keçdi, haradansa, harası kimlərisə apardı. Və şükürlər olsun ki, axır vaxtlar sənin kimi, sənin timsalında kimlər var başqa aktrisalar? Elə də tərifləyirəm indi, soruşsa var. Daha çox xanımlardan daha çox bəylərimiz bu sıra aktualdır. Hər zaman olduğu kimi. Yox. Yəni, bir tək bu sahədə deyəsə bəylər. Bir zamanlar xanım aktrisalarımız daha öndə idi. Amma son zamanlar Azər Aydəmir, Hikmət Rəhimov, Ziya Ağa. Onlar daha çox öz işləri ilə üzdədilər. Elə komedi janrında da Ənvər, Həsrət, Mənsur. Amma xanımlar da bir şeylər eləməyə çalışırlar. Mənsur incəsənətdə təhsil alıb? Mən komedi xanaya Mənsur gələnə qədər düşünürdüm ki, Mənsur təhsilsiz aktordur, öz fəaliyyətdir. Amma çox qəribə bir şey oldu və mən o gəldikdən sonra ondan ünsiyyətim oldu və bildim ki, sən deyim, o mənim patok yoldaşım olub. Amma dərsə ikimizdən biri gəlməyib. Yox, mən sadəcə tələbəlik vaxtında saçlarım sarıydı, qıvrımıydı. Orada biraz başqa idi da. Öldüz necə? Özüm deyildi. İstədim laf incə sənətdə oxuyum sənin patok yoldaşın oğlum. Baxım, görüm. Mən niyə belə qısa geyinmişəm, onu özümü fikirləşirəm bayaqdan. Yo, yəni normaldır, görsəm. Əslində belə deyil, bəli. Əslində, ümumiyyətlə, qonşudan götürüb, deyəsəm. Yuxuluydu, durub nə geyin, qarderobda belə bir şey yoxdur. Deməli, bir ifaçımız var. Onu da dəvət eləyək, söhbətimiz daha da belə maraqlı keçsin. Son dövrlər aktrisalar, aktorlarla yanaşı. Həm də ifaçılar da, yeni-yeni ifaçılar üzə çıxmaqdadır və bu insanla, deyirsən, sən yox idin o verilişdə.
biz ikimiz idi. Bir də, üçüncü sən deyildin. Elə bildim, bəlkə üçümüz idi. O verilişdə tanış oldum və doğrudan da onun nə qədər istedadlı bir ifaçı olduğunu orada, səhnə nə qədər yaraşdığını orada şahid olmuşdum. Daha sonra artıq bir il, il yarım keçəndən sonra bu uşağın həm hitləri çıxmağa başladı, həm də qısa bir zamanda sevilməyə başladı. Elvin Babazadə bizimlə bərabərdir. Siz Elvin bəy. Hey, xoş gördük. Axşamınız xeyir olsun. Paralarınız səs salıb trenddə birincidir. Sizə sual vermək istəyirəm. Bəs özünüzün ən çox bəyəndiyiniz mahnınız hansıdır? Deyirsiniz ki, nə yaxşı ki bu mahnını oxumuşam. Necə gözəl oxumuşam bunu. Bizim müğənnilərin, mən düşünürəm ki, öz adından da deyə bilərəm, bütün ifaçılar adından da deyə bilərəm ki, mahnılar arasında seçim etməyi düzgün deyil. Çünki hər bir mahnı bizim doğma övladımız kimidir. Şəxsən mənim üçün bu belədir. Biraz da, biraz. Deyirsiniz ki, bu mahnı məhz məni məşhurlaşdırdı. Hər dövrün öz mahnısı var. Misal üçün, 10 il bundan öncə mən Raktaktak mahnısı ilə məşhurluğa qədəm atmışdımsa, bugünkü gündə nəyi vardı? Hə, amma mən düşünürəm ki, etdiyim hər bir mahnı o qədər əziyyət dolu, sevgi doludur ki, hər biri önəmlidir. Sadəcə bəziləri daha baflar olur, bəziləri ona baxanda biraz az. Elvin bəyə görə Azərbaycan səhnəsinin ulduz müğənnisi kimdir? Qarşınızda durub da. Başqasını da deyək də. Təbii ki, mənim üçün Aygün Kazımova. Bilirdim elə onu deyəcəksiniz, çünki videolarımızın çoxu məhz Aygün Kazımova ilə. Onu da qoyaq bir kənara, həqiqətən də ulduz adı yaraşan, mənim görüşümə görə Aygün xanımdır. Həm sənətə yanaşması ilə, həm gördüyü işlərlə yenilikçidir və inşallah ki, Allah ona can sağlığı versin və daha da gözəl işləri ilə bizi sevindirsin. Deyirlər ki, son klipinizə o qədər küll miqdarda pul xərcləmişsiniz ki, bəlkə də pulunuz qutarıb. Gözə gələcəm, gözə gələcəm. Düz deyirlər. Digər kliplərimə baxanda məsrafı biraz çox olub. Nə qədər olub? Çox olub. 10 mindən yuxarıdır, yoxsa aşağı? Elə təxmini o civarındadır. Mənim halım istəşdi. Gedə studiya, mənim halım istəşdi. Onun içində batıram, getdik. Və dəli dostlar, o bir pozitivdir. O gənc olmağına baxmayaraq artıq böyük səhnələri fəth etməyi bacaran bir oğlandır. Qısa zamanda fenomenə çevrilib. Həm TikTok, həm YouTube, həm Instagramda çox sevilən Elvin Babazadə. Gülkü bir şovaya qayıtdıq biz, dəyərli dostlar, və iki qonağımız artıq buradadır. Növbəti qonağımıza dəvət eləyək ki, söhbətlərimiz daha da böyüsün, maraqlı olsun. Beləliklə, Azərbaycan Mətbuat Şurasının İdarə Heyətinin üzvü azxəbər.com saytının təsisçisi Hacıbəy Heydərlini dəvət etmək istəyirəm buram. Deyirəm ki, Hacı bəy əslində gülən insandır, pozitiv insandır, amma bu vəzifə adı çəkəndə var, təsisçi falan. İçəri girməyini gördünüz Hacı bəy. Studiyanı yedim, bilmirdim ona görə. Necəsiz, xoş gəlmişsiniz. Çox sağ olsun, necəsiz. Sizə də uğurlar arzulayıram, yeni verilişimiz xeyirli uğurlu olsun. Təşəkkür edirəm. Və artıq Space TV-də canlanmanı hiss elədiyik biz girəndən etmələyik. Girəndən, bəli, bəli. Ümumiyyətlə, mövsüm girəndən artıq hiss olunurdu, amma növbəti mövsümdə daha da böyüyəcək və ümidvarıq ki, sizin də yenilikləriniz hamısı bizdə olacaq. Məsələn, Elvinin yenilikləri var, yeniliklərlə gəlib. Elvin, neçə vaxtı başlamışsan? Mən də əvvəla istəyirəm uğurlar arzulayım verilişinə, əziz dostum. Gülümiyyətlə elə bir şeydir ki, tez olur, sənin verilişin solmasın, solmaz olsun. Gül kimi şov heç vaxt solmasın. Təşəkkür edirəm, təşəkkür edirəm. Laqlamaq lazımdır mənə, laqlamaq lazımdır ki, solmayın. Elvin, sualım yarım çıxaldı. Neçə vaxtı başlamışsan sən? Oo, çoxdan. Yox, yəni belə peşəkar. Peşəkar. Peşəkar başlamışam 2012-ci ildən, amma qeyri-peşəkar 2005-ci ildə Heydər Əliyev adına sarayda ilk çıxışım olur. 2005-də? Bəli, amma mən onu saymıram öz sənət fəaliyyətini. Sən bir 20 yaşın var, 22.
18. 31 olacaq. 31. Bəli. Aa, cavan qalıba, yaxşı. Yaxşı qalmışsan. Çox yaxşı qalmışsan. Xalacinlikdə yaxşı qalmışsan. Məsələn, ruhu cavan. 23 yaşı var. Bəli. Gördüyünüz kimi. Amma 5 deyərsən 23. Sizin 23 yaşınız var? Bəli, bəli. 3 dəfə qaldırın qoyun aparan basıram. Yo, mən də Elvinlə yaşıdam, mən qocalmışam. Mənə baxıb özünüzü şübhə eləyirsiniz. Doğrudan yaşıtsınız. Mən də bildim məndən də bir üç bayram böyüksüz ardasa. Yox, 32 olacaq. Sizin neçə yaşınız var Cavid bəy? 40 olacaq inşallah. Aa. 39. O dünyada qalış. Bəs Ruski Zvezdi verilişinə aparında neçə yaşınız var? Hansını? Ruski Zvezdi. Ruski Zvezdi 20 ya da 21. O, mənim o dönə 5-6 yaşım var. Biz o verilişlərə baxıb. Görürsən də görürsən. Cavid bəy, sizin verilişlərə baxıb böyümüşüm. 2004-2005-ci illər idi də. İndi bu 20 il bundan öncə. Yaxşı qalmışsınız. Yaxşı qalmışam, bəli. Bəli, həmişə deyirəm, Ajda Pekana buradan salamlarımı çatdıram. Ona təşəkkürümü bildirirəm ki, nə deyirlər ona o kosmetik vasitələr deyirlər nədir? İstifadə edirəm. Hansın ki istifadə eləmir, göndərir mənə. Göndərir mənə, mən istifadə edirəm və cavan qalmağı bacarım. Təşəkkürlər, Ajdacığım, sənə buradan salamlar. Düzdür, baxmayacaqsan, bilirəm mənə. Oradan baxır, deyir, sağ ol, bağlam. Sağ ol, Zarina, deməli, eşitdiyimə görə təzdən Xənnas qayıdır. Bəli, bəli. Çox sayılı tamaşaçı xahişi ilə. Aha. Xənnas qayıdır kinoteatrlara. Əslində qayıtmalı idi və ümumiyyətlə Xənnas biraz tələsdi elə bir bəli, ki, o dövrdə. Bəli, çox tələsdi. Çünki bu komediyaya daha çox üstünlük verilən bir dövr idi. Hər kəs komediya janrında filmlər çəkirdi o dönəmlərdə. Hətta yadımdadır ki, mənim belə Gizlən Paça adlı filmim getmişdi o dönəmlərdə və buradan ilk dəfə Azərbaycanda qorxu janrında olan bir film, Xənnas filmi kinoteatrlara getməyə başladı. Amma o zaman üçün belə, çünki çox uğur topladı, qazandı. Çünki ümumiyyətlə qorxu janrı dünyada IMDb-si ən az olan filmlər siyahısında. Yəni, qorxu janrını sevmir insanlar. İnsanların pozitivliyə daha çox ehtiyacı var. Amma Xənnas... Xənnası tam qorxu yox, mistik bir film adlandırma olar. Çünki qorxu filmində adətən kəsirlər, doğruyurlar falan. Düşündürür həm də. Burada biraz mistik senariydi. Montaj olunub təzədən, yoxsa elə... Necə varsa, hətta mən treylərinə baxdım, biraz kövrəldim. Cavan vaxtlarımız artıq 7-8 ildir o filmin çəkiləsi. Orada... Tamam, başqa bir oyun tərzidir. Nərgiz Əliyeva idi, Pərmin Abıyeva. Pərmin Abıyeva, Nərgiz Əliyeva, Zemfira xanım, Hikmət, Azər Aydəmir, Qorqud Cəfər, Türkay bir də Cəfərli. Türkay da var idi orada. Elvini buradan salamlayıram. Elvin doğrudan da çox istedadlı bir oğlandı və filmin təqdimatında mən də var idim. Yəni, gəldi, izlədi. O qədər qorxdum, gecə yata bilmədim. Canım mənim. Yox. Mən də bir əlavə eləyim bu Xənnas filmindən bağlı. Biz də informasiya dəstəyi. Həqiqətən də Elvin bizim dəyərli dostumuz, qardaşımızdır və çox peşəkar insandır, həqiqətən özəlində işləyən insandır. Amma mən Zarina xanıma minnətdaram ki, dəstək oldu. Amma çox təəssüf olsun ki, bəzi oradakı aktyorları biz gördük ki, bunu paylaşmadılar. Çünki ikinci dəfə də vizyona girir bu film. Amma Zarina xanımın həni TikTokda mən gördüm ki, o kəşfədə də düşmüşdü videosu. İstəyən adı, məncə aktyor oraya bir can qoyubsa və yaxud da orada çalışıbsa, mütləq və mütləq artıq yenidən film vizyona qayıdırsa və belə deyək, siz deyiniz ki, o pandemiyadan əvvəlki bir dövr, çətin bir dövr idi. Dəstək vermək lazımdır. Ən azından gənclərə dəstək vermək lazımdır ki, çünki bu həm də Azərbaycan milli filmlərinə bir dəstək olardı ki, stimullaşdırmaq baxımından. Mən ona sizə qatılaraq bir şey demək istəyirəm ki, mən ümumiyyətlə bəzən şok yaşayıram. Azərbaycanda hər hansı bir serial çıxdısa, film çıxdısa ki, son dönəmlərdə kinoteatrda gedən filmlərin 99%-nin senarisi məndə olub, sadəcə qonorarla razılaşmadığıma görə çəkilməmişəm. Məşqlərimiz də gəlib, son anda dediyimdən çıxdıqlarına görə mənim də bir planka... Yaş kateqoriyası qoyurlar, yoxsa bütün yaşda nə rollar var, hamısını sənə göndərirlər? 17-ni belə dəvət alıram, sən narahat olma. 77-dən deyirdim. Onu da oynuyoram mən komedixanada. Amma nə demək istəyirəm, oynamasam belə, o filmlər çəkilir digər aktyor-aktrisalarla və o film nümayişə çıxarılanda mən ən çox paylaşılan aktrisalardan biri oluram. Çünki mən məntiqən düşünürəm ki, bu film əgər paylaşıldısa, bu film mənim izləyicim belə məndən görüb getdisə, bu Azərbaycan filminin serialının uğurudur. Zatən balaca bir ölkəyi inkişaf sahəsində, film sahəsində çox zəifdir, dəstək olmalıyıq. Yaxşı fikirləşirsə.
Amma görürəm ki, düz eləmirəm də. Aşağıda da onu deyirəm. Axır vaxtlar özümə qərar vermişəm. Özümü biraz göynə aparacağam. Aha. Özümü dartacağam. Aha. Mavi tik almışsan? Mən aldım və geri aldı Instagram. Niyə? Bilsəz niyə ölərsiz gülməkdən. Mənim əsl adım, tamaşaçıların çox az qismi bilir. Mənim əsl adım Ziniyyətdir. Nə qəşəng adım var sənin? Mənim öz adım. Sadəcə uşaqlıqdan qardaşım mənə o qədər Zindulla, Zindulla demişdi ki. Zeydulla yoxsa Zindulla? Mənim adıma qarşı travmam var idi, nənəmin adıydı. Mən 16-17 yaşında universitetə girəndə qardaşım dedi ki, sən hamı Zindulla deyəcək universitetdə, mən gəlib deyəcəm. Mən özümə bir ləqəb seçdim, Zarina. Və Zarina Ziniyyət adı unuduldu. Amma Ziniyyət də çox qəşəngdir. Və mən Instagramda Zarina Qurbanova olaraq mavi tik aldım. Sonra Instagram mənə boboydan məktub yazdı ki, ay vala, ay uşaq, hanı Zarina, sən Ziniyyətsən? Sən Zeydullasan. Aldatma bizi, sübut edə bilmirəm. Marklıq bir şey yoxdur, problem sizdə. Niyə vermişdin, niyə aldı? Zarinaya vermişdi. Şəxsiyyət vəsiqəmdə Ziniyyətdə. Amma mənə elə, bir dəqiqə. Fake profil çıxıb. Fake profil deyir də, yazır ki, fake sənsən. Qurbanov Zeydulla kim oğlu? Şahid ol. Şahid. Hacı Şahid. Hacı Şahid ol. Hacı Şahid ol. Aydındır, sən demə məsələ buymuş. Mavi tik. Getdi. Xanıma göndəriblər. Şəxsiyyət vəsiqəsində baxıblar ki, Zeydulla. Məktub yazdı. Zeydulla. İnstagram cavab yazdı ki, bu yaxınlardakı çox da şey eləmədi. Biraz da üstümüzə gəlsin, ümumiyyətlə səhifəvi də bağlayacaq. Oturduğun yerdə. Gör. Doğrudan da həm bəxtə bax ki, adıvı sən qeyd elədilər. Nənəmin ahı tutdu da məni, nənəmin ahı idi. Nə var idi, o qardaşında idi. Sən bəyək o şeyi çox gözəl vurguladın ki, sən paylaşırsan, dəstəksən falan. Adətən bizdə necədir? Bu seriallar deyirsən və yaxud da ki, filmlər bitəndən sonra rejissorla və prodüserla aktrisalar, aktorlar arasında bir gərginlik yaşamaqdadır, düşmənçilik yaşanır. Mənim pulumu yedilər, mənim haqqımı yedilər, bu söhbətlər olur deyənə. Onlar da fikirləşir ki, rejissor oradan babat pul qazandı, o prodüser oradan babat pul qazandı. Bizə isə 3-4 manat verdilər, bundan başımıza aldatdılar, geçsinlər, özləri paylaşsınlar, görüm nətər olur. Amma əslində, özün də bilirsən ki, reallıqda bugün elə deyil. Haray bu başdan deyə bilir, atalar məsələmiz var, o çox gözəldir. Məsəl üçün, bu yaxınlarda belə bir şey oldu. Bir çox böyük bir dövlət səviyyəsində film çəkilməli idi. Mən başdan yox dedim, qısaca deyim bunu. Çox açıqlama verməyək. Mən başdan yox dedim. Səbəb də o idi ki, dövlətimizin bizə ayırdığı və s. düşündüyü məbləğlər gəlib bizə çatmırdı. Ortada olan vasitəçilərə görə, vasitəçilərə yenə də deyirəm. Çünki çox insan xəbərdar deyil. Və mən başdan öz şərtlərimi qoydum. Adi götürüb aparmağı belə eləmək istəmədilər. Mən başdan yox dedim. Bu getdim. Aktorlarımız çoxu, hə dedi, üzdə olanlar. Mən şok yaşadım. Çoxu ilə dostlarımızda davam da düşdü ki, siz neynirsiniz? Siz sözü bir yerə qoysanız, onlar da yerini biləcəklər və bizim istədiyimizi verəcəklər. Özünüzə hörmət edin. Yox, Zarina, otur, deyən. Tarixi filmdir, dövlət filmdir. Dedim, bu film olmayacaq. İki aya o film tamamilə dayandırıldı. Çox gözəl bir serial olacaqdı 8 bölümdə. Serial idi. Çox yaxşı bir mövzuda və aktorlarımız... Mənim gördüyüm teaser idi o, yoxsa dəsə başqa bir reklam arasında onu danışarıq, özümə maraq olun. Və mən nəyi deyirəm, gəldi sonra aktorlar indi hamısı paylaşım edirlər. Ayıb olsun, bizim belə pulumuz idilər, indi niyə? Vaxtında. Və siz vaxtında niyə dinlənmədiniz ki, belə oldu? Dəmir istisdi. Ona görə hər şey başdan, mən başdan Elvinlə bu filmə başlayandı, Elvin gəldi mənə oturdu, üz-üzə dedi ki, Zarina, məbləğlər budur, Artıq bir kəlmə. Sonra da mən durub ona niyə dava edim ki, mənim pulumu vermədi, ayıb olsun. Amma çətin bir proses idi, şəkildə çəkilmişdi və mən getdim o şəkildə o məkanı da görmüşdüm ki, siz harada çəkilmişsiniz və orada köhnə poliklinika idi, səhv etmirəmsə, o köhnə poliklinikanın parketini belə yandırmışdınız ki, orada biraz isinəsiz yəqin. Bəli, çox vəziyyət pis idi və orada baş verən mistik hadisələri hələ də öz aramızda müzakirə edirik, cavabını tapa bilir. Mən elə şeylərə inanmayan insan orada bir çox şeyə inandı. Nə olmuşdu? Məsəl üçün, bir dəfə orada bir hadisə olmuşdu, keçən səfər Elvinlə bunu bir dən müzakirə elədi, onun cavabını tapa bilmədi. Müğənnimiz var bir dənə, Dərviş tanıyırsan da, öz adı Elnurdu da deyəsən, səhv eləmirəmsə. Onda orada səs rejissoruydu. Biz hamımız orada oteldə yığışırdıq, üç maşın düşürdü, gedirdi çəkiliş meydançasına və
eyni anda çıxdıqsa, heç kim qabaqdan, bizdən yarım saat qabaq gedib çatmağı mümkün deyildi. Yol bir dənə idi, balaca bir cığır var idi. Nəsə, biz otelin həyətindəyik, hamız bir-birimizdən salamlaşırıq. Elnuru gördüm oradan, deyirəm, Elnur, uşaqlar da hamızı gördü, deyirəm, Elnur, gəlirsən, Elvin qayıtı ki, gəldi, da səsə hazırlamaq lazımdır. Dedi ki, əşi, gəlirəm də, gözlüyün, bir yarım saatdə siz çatın, mən axı məşq eləyim, gəlirəm. Dedi, yaxşı, düşdük yola, çatdıq ora, çatara yaxın gördük ki, uzaqdan işıq yanır. Evin işıqlarını biz çatıb yandırmalıyıq da, hamız komanda, kiçik bir komanda. Gördük, hələ heç kim üz vurmur da bir-birinə ki, nə baş verir. Girdi içəri ki, Elnur orada. Elnur deyir, sən burada nə inirsən? Deyir ki, mən sizdən qabaq buradaydım da, nə olub? Deyir, məzələnirsən, sən oradaydın. Deyir, yox, mən sizi görməmişəm, mən siz yatmışdınız, gəldim bura. Yolda gedəndə, maşının içində bir qəribə tüsdü və ya nəsə bir... Çayı içəndə nəsə bir tamı, puanı. Yox, gülməli gəlmir. Biz həmin gün çəkilişi yarım çıx saxladıq. Yağ gəlir zəmin. Sən desəydin ki, hansısa bir eradan əvvəl Şəkidə yaşamış kimisə gördün, deyərdim. Bəlkə də Elnur bizlə məzələnir. Bəlkə də bizlə məzələnir. Və qəribəsi də odur ki, biz sonra video çəkilişləri istədik Ataildən, birinci mərtəbəsindən ki, Elnurun düzünü çıxardıq da. Görək, orada hər yerdə çəkir, axı Elnur bizlə söhbət edib. Həmin anda həmin çəkilişlər yox idi, həmin saatdə olan çəkilişlər. Nəysə, bunu deyirəm, gedirəm. Mənə gəlir ki, bu Elvinin qəşən düşünülmüş bir taktikası idi sizə qarşı ki, siz də bax belə yəyəsiniz. Yaş gəbisindən anladın. Hə, qorxusunlar. Ümumiyyətlə, inanırsınız siz mistikaya? Hacı bəy. Valla, biraz müəmmalı məsələdir də bu. İnanmıraq deyirik, sonra indi Zarinə xanım deyir ki, məsələlər ortaya çıxır və yaxud da... Bunu çözdük, buradakı problemi çözdük nə idi? Ona səbəb məlum oldu. Mən açıq inanmıram çox. İnanmırsan. Sən necə? İnanıram. Sadəcə olaraq, insanlıq hələ bir çox şeyləri araşdırmayıb, ruhla bağlı. Yəni, biz ancaq material həyatla bağlı şeyləri bilirik. Qeyri-materiallar bizim üçün müəyyən deyil, bəli. Mən onun bir eksperimentinə baxmışam ruhla bağlı, ondan sonra inanıram. Sizə də məsləhət görürəm, əziz kollegalarım. Baxın, alimlər dünya səviyyəsində. Mən belə şeyləri çox araşdıran adamam. Deməli, bir haradasa 5-6 il bundan qabaq eksperiment aparıldı. Ümumiyyətlə, şüşə gördünüz, hər şey hüceyrələrdən, kletkalardan ibarətdə bilirsiniz. Və orada hava boşluqları var. Yəni, bunları biz belə görürük, doludur. Əslində, burada çıxlı-çıxlı-çıxlı deşiklər var. Belə deyək. Hüceyrələr var da, bildirsə, onu indi fiyinə məsələ. Neçə il keçib o Şəki hadisəsindən sonra? Mənə baxın, mən indi o sizə o materialı atacam. Deməli, alimlər belə bir eksperiment keçirdilər, bir şüşə düzəltdilər, mən onu izlədim, onun filmi də var. Və o şüşədə həmin o boşluqlar, o deşiklər, o çıxılı hücə, heç nə yoxdur, düb-bərəm düzdür. İçərisində heç bir boşluq, heç nə də yəni. Və ölən insanı... Ölən insanı qoydular onun içinə. Ölümünə çox az vaxt qalmış da, bomcu idi. Ona atacam, baxacaqsan. Mən onu sənə atacam, eksperiment apardım. Məkə sağlam azaraqda, hardan baxışam bu nə mövzudur. Və qulaq asın. Çox üzr istəyirəm, hörmətli tanışaqlar. Bizə başqa da çağırmışdı. Tira, bir dəqiqə deyən, aha. Və orada ışıqları söndürdülər. Işığı söndürün, zəhmət olmasa. Neon ışıqlarla izlədilər. O insan can verdi, üstündən bir-iki dəqiqə keçdi. Ümumiyyətlə, o şüşəni hər tərəfdən müayinə elədilər. Orada balaca bir deşik açılmışdı. Və orada görsədilər, onu atacaq materiala baxarsan. İnsandan o neon ışıqla belə çıxdı. Ruhdur da, bildiniz necə? Bildim. Mən ona baxanda bir 10 gündə orada yatmamışdım ki, o necə oldu, insanların doğrudan ruhunu sübut elədilər. Yəni, bunun üçün Afrikaya gedib, quş minlərə baxmaq... Ay, Fira, deyən, burada Fira da deyən, mahnı, deyən. Burada biz bədəndən ruh çıxardım, sonra geri qayıtarıq. Mən realist insana, mən gözümlə görməsəm inanmıram. Gözümlə gördüm, inandım ki, belə bir şey. Bax. Elvin çox gözəl vurguladı ki, elm nəyi sübut eləməyibsə, biz o haqda düşünməyə sadəcə olaraq hansısa bir fərziyyələr iləri sürə bilərik ki, filan şey ola bilər, filan şey ola bilməz. Amma mən çox üzr istəyirəm, Zakir Naik var, bilmirəm tanıyırsınız yoxsa yox. Zakir Naikın çox gözəl bir sözü var ki, Quran-ı Kerim 80% elmlə sübut olunub. Digər 20% var. Digər 20% var ki, elm hələ araşdırır onu təsdiqləyə bilmir. Və orada da sən dedin, o ruh məsələsi də var. Düzdə onu şişəyə qoymamışlar orada və tıqqılı-tıqqılı deyişir. O kələ baxarsın, Cəmin, o kələ baxarsın yoxsa yoxsa yoxsa? Bilirsiniz, bizim düşüncə... Atacam səni. Baxmayacaq. Biz nə dərəcədə düşünə biliriksə, düşünürük ki, elə o qədərdir. Amma əslində o qədər deyil.
baxsaq, yəni canlı tək biz deyilik də, heyvanlar var, həşəratlar var. Adi qarışqaya biz necə yanaşırıq? Qarışqadır da, amma qarışqanın da öz missiyası var. Təbii ki. Öz belə deyim, ailəsi var, hər baxın, bir şey. Baxın, onu da çox gözəl vurğuladınız. Hansısa bir aləmlərdə də biz də qarışqa kimi görürlər. Başa düşürsüz? Ay, bizim düşüncəmiz, baxın, amma biz elə bilirik ki, biz hər şeyi bilirik. Əslində biz heç nə bilmirik. Qarışqalar var, qarışqa yuvası var və qarışqa yuvasının böyründə böyük bir magistral yol çəkiləndə həmin qarışqalar orada nə çəkildiyini bilmirlər. Sadəcə olaraq yerə fikirləşirlər ki, orada nəsə bir yol, nəsə bir iş görülür, amma yol çəkilir. Proses baş verir. Proses, biz də bax belə, biz də bəzi şeyləri, qarışqalar necə bizi görmürlər. Biz də elə şeyləri görmürlər. İndi zombi virusu gəlir, sən nə deyirsən ona? Gəl belə eləyə, gəl belə eləyə. Bu elmi bir verilişə çevirəcək biz bunun. Gəl bu, niyə də olmasın? Gəl həftənin bir günü. Bax, belə Zarina çağıraq ekspert kimi. Zarina xanımın ibrət almı söhbətlər. Müxtəlif din xadimlərini də çağıra bilərik. İstər yəni xristiyan olsun, istər deməli müsəlman olsun, istər yahudi olsun, fərqi yoxdur. Din xadimlərini də dəvət eləyə bilərik. Alimləri də hamısı ilə rahat söhbət eləyə bilərsən. Mən edərəm. Mən oxatanam, mən araşdırmacıyam, mən sevirəm belə şeyləri. İndi getdi astrologiya. Gəl belə eləyə. O xatansan, Bujurin TV-yə döndü. Zeynullasan, bilmirəm, amma bilirəm, qəşən səsim var, gözəl ifalarım var. Canım mənim, mən oxusaydım, indi Elvin burada oturmazdı ya. Elvin, gördüm. Yəni xəcalət çəkib çıxıb gedəcəkdim ona demək. Gəl belə eləyək, gəl belə eləyək. Fira, reklama fana bağlanmırıq ki. Hə, 5 dəqiqəmiz var. Gəl mən sənə bax, bu mikrofonu verim. Hə, bir... Seh, seh. Yoxla səsi. Ay, sağ olun. Xoş gəlmişsiniz. Toy məcəsimiz. Gəl zəhmət olmasın. Nə oxuyacaqsa? Mən? Hə. Gəl belə eləyək. Gəl, bir dəqiqə, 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 bir dəqiqə. Elvin, Elvin, orada bir mikrofon da var. Var mı? Var. Gəl mən belə... Bütün verilişlərə son zaman gedib oxuyuram. Özüm ona... Bax, mən sənə, bax, belə sözlər verim. Bu nədir? Padişah mahnısı. Hə. Hazırıq. Sibelcan padişah. Yardım edin. Gəl. Üstümə gəlmək inanamam. Seni mən gibi sevmədi bilirim. Bu səfər də yalancı ben olamam. Seni bir kalemdə rezil edirim. Üstümə gəlmək inanamam. Seni mən gibi sevmədi bilirim. Bu səfər də yalancı ben olamam. Seni bir kalemdə rezil edirim. Hoş geldin yar yüreğime, boş ver be, el alem ne derse desin. Hadi, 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 hadi. Hey, hey, hey. Boş ver be, el alem ne derse desin. Hadi, hadi, hadi.
Teşekkür ederim, teşekkür ederim. Garip istiliği var sizde ya da. Bu kızda her şey var. Deyirəm ki, heç kəsə qismət olmasın bu qızın diski uzun yola gedəndə. Məsələn, bağlı səslə. Eşidirsən, mən sənin bu istedadıva şok. Aktrisa kimi, aparıcı kimi, müğənni kimi, hətta deyirlər ki, gözəl maşın ustasısan, mühərri ustasısan, reklamlara bağlanırıq, prodüserimizin avtomobilində problem var, gedək ona baxaq görə nə edə bilirsən. İşləyir, mən onu dərdim. Mahnı oxumaq istəyirəm. Mən yox, oxumaq. Sonda özüm verilişi bağlayacağım. Elvində nəyi sevirəm? Mən elə gəlir, ümumiyyətlə, bugündən sonra veriliş bağlanacaq. Verilişdə reyting gələcək. Aha, təşəkkür edirəm, minnətdaram. Bəli, bəli. Mən Elvində nəyi sevirəm? Mən ümumiyyətlə, onun çoxdankı fanatıyam. Bir mahnısı var, bayaq onu özü üçün oxudum. Qulağı durun qanladı. Elvin, subaysan. Mən istəyirəm, yenə oxusun. Subaysan. Subayam. Yaxın günlərdə gözlə. Gözlə, elçi gələcəklər. Şəli, hədi, ölümə qaldı, şəmdə qaldı. Əslində bu mahnı, əslində o ərəb dilindədir, amma sağ olsun, hint dilinə çevirdi orada. Diyan bir dəqiqə, diyan, şəmdə qaldı. Hint dilinə çevirdi də. Mən onu hint dilinə çevirdim. Amma ondan oxuram, atam axırda keçə səfər maşına qışqırdı ki, bəs də bu mahnı da bütün moralimi bozursam. Əslində, elbimə əkişdən ələk, tikullim umur. Çoxmu, həməş, həməl aidi. Dur, gəl indi. Sən Azərbaycan dilində bizə başa sala bilərsən, acı bəy, nə oxuyurlar bunlar? Elvinin sən belə mahnı yox idi. Yəni, şoka düşdüm ki, belə bir mahnı sən dizə edin. Çox gözəl mahnı, mən xoşduram Elvin. İlk dəfə dəyişdirim, bu mahnı. İkinci eksklüziv sizin üçün. İkinci eksklüziv Elvinin həyatı boyu eşitmədiyi Elvinin mahnısı. Cavid, mən onu deyəcəkdim. Elvində nəyi sevirəm? Səhnə performansları möhtəşəmdir. Çünki müğənnilərimizə, son çıxanlara da baxıram ümumiyyətlə. Səsləri bir də görsəm var, amma qurudular da. Mənə Elvində doğma olan bir şey var. Çox pozitivdir səhnədə və hər zaman səhnə performansı yüksək səviyyədədir. Əlində heç kəs yanında da olmasa, özü də oynayacaq. Özü deyəcək, özü güləcək, yaxşıyır. Yəni, sırf mən çıxdım, oxudum, bu deyil də. Lazım olsa özüm də apara bilərəm, ha? Mən əslində bir üstünə gözləyirəm. Mən gözləyirdim, indi Zarina deyəcək ki, Elvində bir üstünə sevirəm. Nə oxuyur, oxusun, mənə üçün fərqi yoxdur. Mən özüm o mağlanı istədiyim kimi oxuyacaq. İstərzimdə, hə? Çox sağ ol, Zarina, bu xoş sözlərin üçün. Əslində, mən Elvinlə tanışdığım, bayaq sən gəlməmişdən qabaq Zarina dedim ki, bir verilişlə başlayıb. Hə, yox, ondan qabaq İslamın verilişindəydi, sonra Rozan verilişindəydi. Ay, sağ ol, mən qalib oldum. Hə, sən belalımı tapa bilmədin özlə, mən tapdım onun mahnını. Belalım. Belalım çiçəyim. Deməli, orada səni ilk dəfə gördüm və doğrudan da sənin, bax, bu dəqiqə söylədiklərini mən həmin anda bu uşaqda onu görmüşdüm. Bilməm, ondan qabaq efirlərin olubmu, yəni çıxmışdınsa harası, amma doğrudan da pozitivliyi. Sən Dağıstanla bağlı doğrudan nəyin var? Həmişə o sualı sənə vermək istəyirəm. Zarinanın vecinə deyil, ha. Sən nə oxuyursan, mən nə danışıram vecinə deyil. O qutunun axırı nə oldu? O ruh çıxdı, hara getdi? Ruh çıxdı, kişi öldü. Sən demək kişi dirilmə. Dağıstanla bağlı mənim o zaman 2013-cü ildə Raktaktak mahnım çox məşhur olmuşdu və Dağıstanda iki dəfə ilin mahnısı seçildi və biz ora konsert verməyə gedirdik. Görürsünüz, mən bilirəm. Görürsünüz, fanata. Amma mən bir şey deyim. Mənim sadəcə olaraq nəyə görə, misal üçün, Cavid bəyanı soruşur. Çünki mən heç vaxtı bunları işıqlandırmaq məqsədim olmayıb ki, baxın, mən bunu etmişəm. Mən Xəzərin səsi beynəlxalq müsabiqədə birinci yer almışam. Məndən sonra bir müğənnidə getdi, onu bütün kanallar işıqlandırdı. Mən özüm bunu istəməmişəm. Yəni, nəyəsə qazanıramsa... Utanmısan? Utanmamışam, yox. Mən məqsədim... Və ya gözləmirsən ki, kimsə səni özü çağırsın, işıqlandırsın. Eynən. Mən bu dünyaya gəlmişəm oxumaq üçün, yaratmaq üçün. Bununla da məşğulam. Kim işıqlandırır, Allah canını sağ eləsin. Hacı bəy,
axtarırsınız ümumiyyətlə kimisə, yoxsa kim yazdısa, özü müraciət elədisə belə işıqlandırırsınız? Belə deyə də, axtarırsınız deyəndə ümumiyyətlə indi elə bir dövrdür ki, əgər istəyad varsa mütləq üzə çıxır. Yəni bunu heç kim deyə bilməz. Bəli. Ya həqiqətən də artıq elə bir əvvəllər tutaq ki, mətbuat, televiziya, tutaq ki, məşhurların və yaxud da üzə çıxmaq istəyənlərin ehtiyacı var idisə, artıq özləri məsəl üçün əgər bir potensial varsa mütləq və mütləq ortaya çıxır. Məsələn, bizim yaxın dostumuz Çinara Məlikzadə məsəl üçün onun da iki dəfə biz paylaşmışıq. Yəni mənim dostumdur o. Yəni ki, adi bir evdə oturdu, mahnı oxudu, özə bunu dəfələrlə deyib. Yəni bir anda, bir gün içində bu adam yəni demək olar ki, populyarlaşdı və neçə milyon baxış oldu. Amma təbii ki, belə gənclərimiz də var. Məsələn, bu yaxınlarda müsabiqədən bir dərviş bənd qrupu çıxdı. Görürsünüz ki, bütün sosial medianın gündəmini. Yəni amma yəni ki, belə axtarırsınız deyəndə ki, yox, sırf oturub belə işimiz gücümüzü atıb ancaq belə axtaraq. Bəs jurnalistin əsas peşələrindən biri, daha doğrusu əsas vəzifələrindən biri nədir? Məlumatı tapmaq, daha sonra yaymaq. Bəli, informasiya əldə etməkdir. Belə deyək də, bu dəqiqə Azərbaycanda biraz qıtlıq da var. Yəni bunu qeyd etmək lazımdır ki, hər sahədə belədir. Xüsusən də məsələn bu ifaçılarla bağlı da, yəni yeni çıxan səslər son dövrlər çox azdır. Xüsusən bu pandemiya dövründə bilmirəm. Azdır. Koronavirusdan sonra oldu, nə oldu? Yəni yeni çıxan simalar, yəni belə parlayır, onu bayaq dediyə Zeydullah. O bir saat vəzə demək istədim, yaddan çıxdı. Zarina xan bayaq dediyə məsəl üçün də Elvində potensial var. Özü tutaq ki, oynayır, oxuyur belə, yəni ki, hər cür bir şou qurur da. Yəni hamısı bir-birinə oxşayırlar bu dəqiqə. Yeni çıxan tutaq ki, bir dənə trend oldusa bir şey, məsəl üçün, mən də bunu eləyim. Biraz fərqli yoxdur. Və daha çox TikTok platformasını düşünürlər ki, harasın biraz maraqlı eləyim, orada partlatsın, qağanını. Onu da kəşf edək ki, gəlin belə deyək də, baxın, son dövrlərdə çıxan His, son dövrlərdə çıxan Delin adında bir xanım var, o da çıxıb. Bu Nara White olsun, Dərviş bəndi olsun. Bu yaxınlarda kim idi? Nərmin Kərimbəyova, tam fərqlidir. Yəni o da son dövrlərdə çıxan bir... Elvinin özüdür. Mən son dövrdə çıxmamışam. Yox, son dövrlərdə bilirsən... Daha çox parlayan. Hamı... Yox, adını sadaladığınız müğənnilər 2-3 ildə oxuyurlar. Amma mən 10 ildən çoxdur səhnə alıram. Elvin, bax, 10 ildə ola bilər, 20 ildə ola bilər. Adam var, 40 il səhnədədir, 40 il səhnədədir. Onu məhlədən başqa heç kəs tanımır. Səndəcə Cavit bəy, niyə görə indi bu işıqlanıb? Niyə görə indi gündəmdəyəm? Sizə deyim. Çünki bir mahnımız bu, Nəyi Var mahnısı da gündəmə gəldi, rekord baxışlar yığdı. Nəyi Var? Yəni, Azərbaycanda estrada mahnılarının içində rekord baxışı yığdı. 30 milyona yaxın baxış yığıb. Bizdə pop mahnılarının heç biri o baxışı yığmır. Ona qalsa Çinarə Məlikzadə, mən 2006 ya 2007-ci ildə apardığım Yeni Ulduzda iştirak edəyim. O Səs Türkiyədə iştirak edəyim. Yax, o Səs Türkiyənin nəsə o vaxtı səsi olmamışdı. Yeni Ulduz 2006-2007-ci ilin Yeni Ulduzu. İndi mənim sözüm nədədir? Çinarə xanım istər olsun, istər mən olum. Bizim haradasa bəxtimiz gətirdi, uğurumuz gətirdi ki, hansısa bir işimizlə biz parladıq. Amma bizim kimi bir gənclər var ki, çox istedadlıdır. Onları mən düşünürəm ki, əziz və sevimli, hörmətli media, istedadlıya dəstək olmaya lazımdır. Bəli. İstedadlı olmayan onsuz da gəlib öz yerini tutacaq. Bəli. Necəsə olsa tutacaq. Amma istedadsızla istedadını seçməlisiniz. Mən ona görə... Və istedadlıya məncə dəstək olmaq. Dəstək olur əslində istedadlı şəxslərə. Mən sizə bir şey deyim. Mənim Göyərçin mahnım çıxdı, çox üzr istəyirəm, sözünüzü kəsirəm. Keçən il Göyərçin adlı vətənpərvər bir mahnı çıxartdım. Onu 44 günlük şanlı savaş zamanı yazmışdım. Mən onu bir sayta yazdım ki, bunu zəhmət olmasa saytınıza paylaşın. Mənə dedilər ki, ödənişlidir. İki həftə keçdi, bir klubdan mənim səhnə alanda bir qız səhnəyə çıxdı, məni qucaqladı və çox yaxın bir münasibət göstərdi. Həmən o saat götürdü, onu paylaşdı. Mən yığdım, dedim, bunu paylaşırsınız, bəs bu cür vətənpərvər proyekt görmüşəm. Bunu niyə paylaşmırsınız? Yəni, elə şeylər var ki... Biraz da xəbər mahiyyəti olmalıdır. Belə deyəndə, vətən müharibəsi günlərində demək olar ki, bütün müğənnilərin mahnıları var idi. Hamısı bir mahnı bıraxırdılar, bir dəb ki, belə deyəm. Amma hansı mahnılar populyar oldu? Nərmin Kərimi və mahnısı var idi ki, onun cinlə. Çox gözəl bir var idi, Soçin Ailənin Azərbaycan mahnısı oldu. Amma məndə o dönəmdə çıxmadı. Demək ki, o mahnı o dövrdə populyar olmayıb ki, o media yayımlamayıb. Yox, çox gözəl bir işdir əslində. Bir şey burada oldu ki, özümə qadağa qoymuşdum, heç bir verilişə getmirdim, heç bir jurnalistə müsahibə vermirdim. Niyə? Səbəbi var. Çünki, misal üçün, Zarina Qurbanova yazın Google-da, ancaq görəcəksiniz ki, mən heç vaxt, bugünə qədər heç bir kolleqamdan davam düşməyib, bir nəfərdən başqa, Pərvin Abiyeva ilə bizim biraz şərh bölməsində atışmamız olmuşdu, onu elə bir qloballaşdırdılar. Ancaq o, məsələn, mənim cavan aktrisalar arasında üzvü olanlardan, yəni bir çox işim vardı. İstənilən janrda mənim filmim var. Mən ancaq drama oynamışam.
oynamamışam. Mən həm dramda uğurlu olmuşam, həm komediyada uğurlu olmuşam, qorxu filmdə, tarixi filmində. Amma görüb Zarina haqqında gəlib kimsə yaxınlaşana müsahibə alanda çox dəxilsiz suallar verirlər. Deyilə bir ki, kimdənsə bir dava axtarırlar ki, nə səyləsinə. Qalmaqal axtarırlar. Qalmaqal axtarırlar. Amma işimdən heç kim danışmır. Qalmaqal devri keçib artıq. Heç kimdən heç kim danışmır ki, Zarina, sən bunu eyni anda, sən dramda oynadın. Zarina xanım bugünkü ifası məsəl üçün möhtəşəm idi. Çox möhtəşəm. Medya yazmalıdır. Xayiş edirəm, mən də. Mən artıq çox oxumaq barədə düşünürəm. Mən də Zarina ilə İslamın dueti maraqlı olar. Ay, o varımız idi. Bir də ad günümdə duetim var idi ondan. Yəni İslamı qoyarsan və Zarinanı 30 durasan, ikisi bir yerdə görəsən. Mən çox istəyərdim ki, İslamla baş rolunu paylaşacağımız bir film olsun. Aha. Ər arvadımı deyə, sevgilimi deyə oynayaq. İnanın ki, o film partda da. Özü də ki, mən deyim necə. Ər arvadlılar uşaqları da ki, danışmır. Yəni, ümumiyyətlə danışmayan bir uşaqları olmalıdır ki, imkan vermirlər. Hə? Uşaq iməhləməyə başlayır, Zarina onun yerinə yeriyir. Uşaq danışmaq istəyir, Zarina onun yerinə danışır. Yəni, Zarina... Bəyək qeyd elədin ki, bunları, yəni qalmaqalları işıqlandırırlar, filan, beş məkan, nə bilim, nə, sən düz deyirsən. Bizim tamaşaçılar da daha çox onu oxuyurlar. Amma mən elə deməzdim, tamaşaçının beyni ağ vərəqdir, tamaşaçıya nə təqdim eləsən? Bax, deyirdilər ki, tutaq ki, deyirlər ki, tamaşaçı ancaq komediya janrında olan seriallar və filmlər istəyirlər. Amma niyə, misal üçün, son dönəmlərdə Əqrəb mövsümü çıxdı, janrı komediyadır, yox. Məsələn, YouTube-da çıxdı Adəm Həvva, gənclər onu çox bilir də, indi buradan da çox sevirlər. YouTube serialıdır. Onu da bir kənara qoyun, bəyən bu, bugünkü gündə trenddə olan... Dünya Sənin, Dünya Mənimi Dərviş qrupu oxuyub. Bəm onu insanlar popülər elədi. Bax, ondan dərviş, sonra yazmağa dərviş başladılar. Dərviş qrupunu mən elə bir 10 ildir ki, onları tanıyıram. 10 ildir ki, onlar o mahnını da haradasa oxuyublar. Yəni, ekranda işimizi gördü ictimai kanalda. Ekrana da çıxıblar. Cavid bəy, doğru zaman, doğru məkan yerdir. Narabayt səhv etmirəmsə, Dərviş bəndin iştirakçısı səsin birincisində olub. Yəni, həmin bax bu layihənin birincisində onda tutmayıb, indi tutub. Yəni, o vaxt onun vaxtı deyil. Amma tək onlara aid deyil. Baxın, Çinarə xanım istəyir olsun, istəyir elə mənim nəyi var mənim olsun. İnsanlar bunu üzə çıxartdı, ondan sonra media yazdı. Amma mən istəyərdim ki, media öncədən dəstək olsun, istəyirdim insanlar. Yəni, Çinarəyə mən dedim ki, birinci biz paylaşmışıq. Siz mediyanı burada qınamaq istəyən halı düzgün artım deyil. Yox, biz heç kim medianı qınamır. Yəni, medianın borcu yoxdur ki, məsək etsən ki, sən tutaq ki, ortaya bir iş qoy, onu şey. Sən artıq işi təqdim eləyəndən sonra və iş uğur qazanandan tələb olunandan. Media məcburən səni paylaşacaq məsəl üçün, bildin necə? Yəni ki, o istənilən halda... Məcbur niyə olsun ki? Yox, artıq çünki kütlələrin istədiyini verməlisən. Amma kütlə qalmaqallar istəyir mi? Kütlə qalmaqallar indi istəmir. Misal üçün, ay sağ ol, şəhərlərin... Bir saniyə, çox üzr istəyirəm. Cavid bəy, üzr istəyirəm. Təhlükəli adam var görürüm. Yox, mən şəhərlərin çoxunda insanların qalmaqaldan uzaq olmasını istəməyini görürəm. Deyirlər, istəmirik, bu xəbərlər də bezdirdiniz bizi. Amma mən də sənə bir söz deyim. İndi tutalım, çıxdın, artıq bir neçə müddət. Sənin birinci mahnını mediyaya paylaşsaydı hamısı, altdan şərh yazacaq, biri də gəldi. Yəni, və o tip insanlar bu sosial media ilə hər şeydə ölçülmür. Yəni, sosial medianın üstə çox yükləmişik. Son vaxtlar ancaq o TikTok-da... Məsələn, Cavid bəy, bir müğənni var. TikTok-da bugün qeydiyyat... Mən TikTok-da yoxam, amma bugün TikTok-da qeydiyyatdan keçsəm, mənə elə gəlir ki, alqoritm elə çalışacaq ki, mənim ilk videom 100 mini keçəcək. Amma hələ bir şey yoxdur, 100 min adam yoxdur orada. Bu yalandır. Bu şişirdilir, sizə elə göstərilir və siz TikTok-dan asılı olursunuz. Əslində o, mən istəyim də, mən onu araşdırmışam, orada yalan deyil əslində. Sadəcə TikTok bir növ insanları ora avludəsilik kimi yaradmaq üçün ilk videonu paylaşandı ki, mən gəlmişəm, mən partlatdım artıq. O videonu çox adama göstərir ki, sən artıq TikTok-a avludə olasan və digər videoda çəkəsən. Yəni ki, o baxımdan da, amma TikTok-da kəşfə düşmək funksiyası tam başqadır da. Məsələn, siz deyirsiniz ki, mənim qarşıma çıxan hər bir insanın qarşısına artıq qeydiyyatını kəsəndən sonra öz maraq dairəsinə uyğun videolar çıxır. Məsələn, siz ancaq filmlərə baxırsınızsa, film tutaq ki, aktyorlara çıxır. Yox, əgər siz indi, nə bilim, hansısa belə... Kateqoriyanı seçməyə lazımdır, maraqında olduğunu kateqoriyanı. Bəli, bəli, artıq özü onu müəyyənləşdirirsiniz. Yəni, o artıq alqoritmdə elə işləyirlər. Mənə hərdən birdən o TikTokdan kəsib atırlar nələrisə. Bəli, o heç, o başqa. Onları kəsib atırlar, onlar kəşfətə çıxırsa, ümumiyyətlə TikTokda oturmasa daha yaxşı. Amma mən Cavid bəy, mən sosial şəbəkələrə çox minnətdaram.
Mən onları, çünki onlar sosial şəbəkənin sayəsində bugün mən burada yerləşmişəm. Sosial şəbəkənin sayəsində mən bugün Elvin Babazadəyəm. İlk günümdən çünki sosial şəbəkə ilə gəldim və mənim ən böyük dəstəkçim də sosial şəbəkə olub. Sizimiz müğənnilər var. Onlar hamısını sosial mediadan çıxıblar da. Son dövrlər çıxan müğənnilərin 95% sosial mediadan çıxıblar. İstedadın üzə çıxmasına bu dəqiqə sosial şəbəkə ilk növbədə dəstək. Amma o istedadlarla yanaşı, görün nə qədər degradasiyaya uğrayan insanlar çıxır oradan və insanları çox pis tərəfə yönəldən video var. Yəni, bugün hamı bir zombi kimi nəsə bir, belə üzr istəyirəm, ifadə eləmək istəmirəm o sözü. Yüngüllü eləyirlər ki, tək mənə orada like-lar gəlsin. Amma sənin seçdiyin kateqoriyadan asılı. Mən misal üçün seçdiyim tarixdir, idmandır, bir də ki... Tarix Əliyev yoxsa? Ümumiyyətlə, gəzintidir və onlarla bağlı olan videolar çıxır qarşıma. Və sən dediyin, mən başa düşdüm. Mən sizdə alamadım. Problem sizdə, Cavid Bəsir. Mən ümumiyyətlə yoxum orada. Sən onu sevir, özü yandırsın. Bu mənim telefonum, bu mənim telefonum. Baxın. TikTok-un günahı yoxdur. Instagramım var. Haradasa... TikTok-um yoxdur. Ümumiyyətlə qeydiyyatdan keçmək. Mənim TikTok-a gətirib anam, dəstəkləyib Mənsur. Gəl. Və mənim üçün TikTok platforması çox maraqlı platformadır. Sadəcə düzgün istifadə eləmək lazımdır. Okey. Və düzgün insanları izləmək lazımdır. Baxın, mən sizinlə razıyam. Kimsə təmir eləyir, evi təmir eləyir, gözəl dizayn göstərir. Kimsə baxır, bəyənir. Bundan okey. Kimsə gözəl bir tamaşa, stand-up eləyir, baxır, gülür. Amma o biri tərəflər çoxdur, mən onu deyirəm. Və o TikTok-un üzərinə də çox gedmək ki, TikTok belə, TikTok elə yox. Mən sənə bir söz deyim. Sən 2006-cı, 2007-ci ildə başlasaydın fəaliyyətə, məsəl üçün, mənim əlimdə olan o vaxt ki, məsələn, şərait ki, var idi ki, bizdən sizə verilişi ki, gənclərə dəstək olurduq, sən 100% orada çıxacaqdın. Və hətta sən dünən başlasaydın, hansısa bir yerdə, istər restoranda olsun və ya istər küçədə olsun və ya istərsən mənim telefonuma o videonu göndərsəydim, mən səni görsəydim, mən səni yenə efirə dəvət eləyəcəkdim. Yəni, söhbət odur ki, müraciət eləmək lazımdır. Sən deyirsən, ha, istedadlı insanlara dəstək. Birinci, özün-özümə dəstək olmalısan. Amma mən müğənniyəm. Mən özümə necə dəstək ola bilərəm? Mən düzgün mahnılar ifa etməliyəm. Düzgün gözəl kliplər çəkməliyəm. Və sənətimə düzgün yanaşmalıyam. Hər kəsin öz peşəsi var. Mənim peşəm budursa, mən bununla məşğul oluram. Ona dəyər verən insanlar da o peşələrdə olan insanlardır ki, sizin kimi dəyər verirlər, dəvət edirlər. Dəvət edən yerə də canla başla gedirəm, çıxış edirəm. Düz eləyirsən. Mən amma hər yerə getmirəm, sən sağ ol dənə ki, sənin verişəyəm. Əslində, mən də hər yerə getmirəm. Can, mən qurban olaraq. Heç vecimə də deyil, harasa çağıracaqlar. Bir dənə mahnı oxusun Zarifə xanım. Mən oxuyaram, məni əsəbləşdirməyəm. Baxın, baxın. Zarinanı oxumanı istəyirsiniz? Mənim izləyicim mənə hər zaman dəstəkdir, sən heç narahat olma. Nə oxuyarsın? Mən heç nə... Yox. Xəbər saytlarına görəm, o oxudu. Poy, Jimmy, poy. Nə oxuyum? Nili nili ambar par. Cadi cadi ayı. Nə bilirsənsə onu. Qısa, qısa. 30 saniyə, 40 saniyə. Deyirəm, bilmirəm bu mahnıda məni söydün, üzümə baxa-baxa, yoxsa sadəcə olaraq... Sənin kimi çox az ifaçılarımız var. Aygün Kazımovanın kişi versiyası deyim sənə.
nə bilim, Faiq Ağayevin yeni nəfəsi deyim sənə. Yəni maşallah olsun gənclər arasında, yəni xanımları qoyuram bir qırağa, oğlanlar arasında bu qədər aktiv olan sonuncu yadıma gəlmir kim var idi. Var beləsi? Yəni Ayaz Babayev. Ayaz biraz ağır yanadır. Yəni belə oynayır belə. Yox, belə fanatları da çox. Hə, yox, onu bilirəm. Ayaz biraz məyə kimi çəkidən biraz əziyyət çəkənlərdən. Ona görə Ayaz deyirəm, mən də təşkilat. Hə, ona görə Ayaz da dostumuzdur, sağlayırıq onu buradan. Bu qədər enerji dolu. O vaxt yeni ucuzda Amil Qocayev var idi, mənim yadınızdadır yoxsa yox. Səhnədə nətər yıxıldı, çaşdı. Yıxıldı və ayağı durmaq istəmədi. Elə sürünə-sürünə də getdi. Getdi sağa, getdi sola. Yəni, bax, belə insanlar doğrudan da səhnə ilə yaşayırlar və sənə halal olsun. Nəyi var halal olsun? Ruhdan düşmə. Estağfurullah, niyə yuvur? Əksinə mən ruh yüksəlişi yaşayıram, Cavid. Biz duet oxuyacaq, deyən hara ruhdan düşmək. Xəstəlik var. Xəstəlik var. İfasından sonra ruhdan düşmək. Özüm bilsən, hansı xəstəlikdən deyirəm? O bizdən uzaqdır. Duet? Elvinlə? Kim, hansı Elvinlə? İslamla, mən də deyirəm, Fira mənə deyir ki, dünən Elvinlə Dilarə duet. İslamla, deməli, Dilarə bugün də, hə, bugünkü duet, mən səhəmindən söz deyim. Bax, bu xanıma bir çox tanınmışlar duet təklif eləyiblər. Adlarını demirəm, bilirəm, xəbərim var. Amma çox güman ki, o sənə hə deyəcək. İnşallah Elvin mənə hədiyə. Sənə yox deyəcəm. Ya tibe ne ti skajı, tibe ne zi. Bunlar oxusunlar. Gözünüzdə problem var mı? Sənin gözün normaldır, sənin gözündə var idi. Mən əməliyyat olmuşam. Var idi, düzəlib. Sənin də maşallah gözlərin göm-göydü. Yaxından verin zəhmət olmasa gözlərini. Çox gözəl gözləri var. Səkədə yaxından, yoxa çıxdı, oxuyamadım. Hə, gələn dəfə mütləq kameraya zəhmət olmasa, hansı, bax o kameraya bax, sənin gözləri görsünlər. Qızlar hamız Instagram səhifəsində yazıb. Insanlar... SMS nömrəsi 5577. Dəyərli dostlar, deməli bu Ramazan... Burada məndə check-up var. Birində sənə, Elçin, birində zəhmət olmasa, Hacı bəyə. Check-up gedib kəpəzdə özünüzü yoxlatdırarsınız. Nəsə problemləriniz olsa, nəyiniz olsa xəbər eləyin. Zarina ona mütləq orada həll eləyəcək. Bu nə, özümüz sən dəyişə bilərik. Günü sabah. O problem deyil, onu verilişdə sorum. Sadəcə olaraq əlimin altındaydı, dedim, sabah var, rahatlıqla gedin. Deməli, Eldar Mansurovun Bayatlar kompozisiyasından yəqin ki, bir çox hamımızın xəbəri var. Aksent qrupu, Levent Yüksəl. Sizin aksudunla mı oxumuşdu, oxumamışdı? Yunan mahla, Aksent, sorum, özbəylər bir ara o mahlanın özlərinə çıxmaq istəyirlər və bu yaxınlarda Jayrent Jimane. Xalq artisti, bəstəkar Eldar Mansurovun Bayatlar mahnısını paylaşıb, sosial media hesabında 1 milyondan çox izləyicisi olan sənətçi hər zaman bir-birinin kopyalan və ya bir-birindən bəhrilən musiqiçiləri paylaşır. O, bu dəfə Edward Maya, Sezen Aksu və Levent Yüksəlin də düz demişəm. Eldar Mansurovun aksent də var idi onların sırasında. Var mı görüntümüz? Hə, aksent də məşhur. Əl-ələ bu. Bizdə ilk olaraq Faiq Ağayev və Brilliant Adaşıvanın ifasında, hər ikisinin ifasında həm Rus, həm Azərbaycan dilində və hətta Türk versiyası çıxandan sonra onu da eşitdik. Azərbaycan televiziyası bugünlərdə orucluqla bağlı sosial bir çarx çəkib. Çarxda oruçlanan adamların ehtiyac üzündən adi su ilə iftar etməsini və bununla kifayətlənməsini görən insanlar ona necə köməkli göstərmələr. Ha, bu çox gözəl bir çarxdır. Gəlin, bunu izləyək. Deməli... Bunu ASTV çəkib, hə? Aha. Üzr istəyirəm, qardaşım. Bir dənə zəhmət olsa saatı deyə bilərsiniz. İftarın vaxtını bir-bir siz keçib, yoxsa keçib, hə, üzr istəyirəm. Çox sağ olun, ona razı olsun. Narahat eləmək istəmərəm. Bir dəqiqə qalın. Abi, sən 10 anaq. 10 anaq təsəl iftar. Hə. Mənim hürmətdir. Yox, çox sağ olun. Yox, valla, çox sağ olun. Çox sağ olun, Allah razı olsun. Sən geçək, bunlar yedəndə, ondan nə duyarsın?
Yok yok, çok sağ olun. Allah razı olsun. Demeyiniz meseledir vallahi. Vallahi çok sağ olun. Allah razı olsun. Yok problem değil. Orucunu atsam ben seni. Çok sağ olun. Üzül istedim kardeşim. Saati diyebilirsiniz zahmet olmasa. İftarın vaxtına göre soruşuram. 8'e kaldım. Ben kurtar bir istanımı. Sağ olsun. Ha. Çok sağ olun. Allah razı olsun. Yani biz belə çağları Türkiye'de, Rusya'da tez-tez görürdük. İndi Ramazan ayında oruc açmaq için imkanı olmayan şəxslere bizim millet kömək eləyəcək yoxsa yox. Aslında bunu çekməsəniz belə, hamı bilirdi ki, bax, bu məsələdə hamı dəstək olacaq. Doğrudan da dəstək olacaq. Mən size bir söz deyim, Cavid Bey. Mən ümumiyyətlə, keçən səfər danışanda belə, mən bir Amerikada olmamışam, onda green card tutmuşdum, getmədim. Aha. Bir Afrikada olmamışam. Qalan her yeri gezmişim, her yerde olmuşam. Avustralya'da olmuşsan? Bəli, orada da olmuşam. Hansı şehirlerde? Kürdəmir şehirinde. Sen de mənim yoxlayırsan, ne zaman? Mən söz çatdıra bilərsən. Gir Instagram sayfama bak. Avustralya'da, Amerika, Afrika'da... Qulaq az. Misir'de olmamışsan? Misir'de olmuşam. Deməli Afrika'da olmuşsan. Ha. Ha, ay sağ ol. Yani mən o birisi tərəfdən deyirəm, uşaqları gedib görmək falan. O mənim için Afrika oradır. Ve böyle bir şey deyim. Mən bütün xalqlar arasında deyərdim ki, bizim xalqımız kimi mərhəmətli, qonaqpərvər xalq həqiqətən heç arada yoxdur. Yəni, varsa, siz, deməli bizim qohumlarımızdır, bizim qardaşlarımızdır. Bizdən eyni kökdə, eyni dildə danışanlar varsa. Varsa, hə. Amma yoxdur. Var. Yoxdur. Var. İnanın yani ki, elə deməyək, elə deməyək. Çünki... Doğrudan da her milletin yaxşısı da var, pisi de var. Ama bizim kadar merhametlisi yoktu. İnanın, ben çok yakın bizi ülkelerde dağlık yerlerinde oldum, suyu bile mene pulla sattılar da yani ona göre. Şimdi gel bura. Bu bizim bu dağlık kurort yerlerde geçsin suyu sana pulsuz verecekler. Kurortta değildim de yani. Yok sen turistiydin, sen gezmeye gedirdin. Şimdi başka sen, bir mesele vardı. Şimdi sen turistiydin, film çekilişiydi. Film çekilişi de olsa senin bir ünlü, bir paralı bir zannettiler yakin ki. Onlar benim ünlü olduğumu bilmirdiler. Sen kinoya gelmişsen size çekilmeye, şimdi ki oradaki kanararlar falan. Yani ben bizimkileri tariflemiyorum. Ya Cavit Bey, düz deyirim. Ben de bizimkilerin yüreği başkadır. Ben bir şey diyeyim. Onsuz da biz hamımız Adem'le Havva'dan gelmişiz, bütün xalqlar. Ama her bir xalqın öz xüsusiyyəti var, öz özelliği var. Bizim xalqımız həqiqətən də, mən düşünürüm, ən mərhəmətli xalqdır. Sən çöldə qalsan belə öz evinə götürərlər, yeməyi verərlər. Yani elə bir xalqı. Başka bir yerdə mən bunu görməmişəm. Dəstəkləyirəm mən Zarinə xanımın fikirlərini. Mən yenə də sülsevər bir insan kimi. Siz bütün dünya, bütün dünyanın Cahil. İnsanlarını seven bir insan kimi. Ama ben bilirsin. Tolerant bir insan kimi. I am safe with you. Merhaba, şeydi. You are not alone. Mən ama biz siz kimdə, harada şok yaşadım. Harada? Mən Berlində olan, yok Düsseldorf'daydım. Düsseldorf'da oldun mu? Yes, yes. Almanya'da olanda, yes, ixlibidik canım benim. Mən Almanya'da olanda şok yaşadım. Aha. Onları sevdim hemen. Onlar, mən onları... İxlibidiki de orada öğrendim. 41-45'dən başka cür onlar belə de tarixdən falan oxuduqlarımıza görə, kinolarına baxdıqlarımıza görə soyuqqanlı xalq kimi bilirdi. Ama onlar, mən onları bilmirəm, niyəsə mən onları çox sevdim. Aynen, hatta... deyəsən səni sevdiler, ona görə sənə qarşı elə oldular. Suyu pulsuz verirlər orada. Haa. Suyuna nəsə qatmışdılar. Yox, orada hətta birinin evində belə qaldım da, bir gün orada bir hadisə baş vermişdi. Birinin evində qaldım, öz anam kimi, ailənin xanımı, məni öz anam kimi bəslədi də, saxladı da, yolu da başa saldı, hələ duranda səhərsi gün soruşdu ki, pul var, yəni səndə, gedə biləcəksən növbəti şəhərə, dedim hə, yəni. Sən onun kökünü araşdır. 100% gedir, çıxır, yatırkə yazır. Haradasa, cənub zonasına gəl, bizim cənub zonasına gəlib çıxacaq. Gəlib tonişə çıxır da, qıza, hə. Dəyərli dostlar, Elvin dedi ki, bizim xalqımızı sevir falan filan, yəni bu, biz hamımız bunu... Bizim xalqın nümayəndəsi ilə bir duet ifa eləmişdin və ondan hətta klip də çəkdirmişdin. Xatundan söhbət gedir. Yəni, yad deyil ki, Çinli deyil, Afrikalı deyil, Kongolu deyil və yaxud da ki, Braziliyalı deyil. Xatun deyil, bilməm hansı bölgəmizdəndir, amma nə oldu onun axırı? Yaxşı oldu. Nə oldu, görmədik? Görmədiyisə demək belə məsləhətdir.
Hacı bəy, mən bir şey deyim, indi mən bilmirdim Xatunun oxuya bilməyəm. Amma yadıma düşdü Xatun xanım özü də onu, yəni PR-ında çox maraqlı idi. Bizə də göndərmişdi mahnı, biz paylaşmışdıq o vaxtlar. Ya indi didiz mən yadıma düşdü. Nəyi bölüşdürə bilməyiblər? Onu bilmirəm, amma o mahnı didizə duet. O yadıma düşdü ki, o özü çox maraqlı idi bu. Sizin yəni Zarinaya sual versəm Düsseldorfa yenə qayıdacaq. Səndən oxuyacaq sual versən. Səncə nə var, nəyi paylaşmayıblar? Amma sən də aktrisasan, sənin sənət yoldaşların var. Sabah məsələn bu gün xəyalə ilə bir səhnədəsən. Sabah nəsə olanda, yəni xəyalənlə belə... O səhnədə heç bir şey dəyişmir. İş işdir, həyatda başqadır münasibətlə. Drujba, drujba, slujba, slujba. İndi bu slujba məsələsinin sizdə nə oldu axırı? İçin hər şey yaxşıdır. Hər salam, sağ ol qalıb mı? Salam, sağ ol Allahın salamıdır. Təbii ki, salam da var, sağ ol da var. Nədənsə burada bir türk... Yeşil cəmində yalan söylüyorsun frazası yadıma düşür. Yalamaz. Mən deyim, sadəcə alınmadı. Qismət olar, başqa manada alınır. Yayda Xatun xanım mənə duet oxumağı təklif etmişdi. İlk təklif ondan gəlmişdi. Bir 6-8 manası idi. Çıqqada, çıqqada, çıqqada. Mən o mahnı razı olmadım oxumağa. Dedim, başqa bir mahnı taparam. Ona uyğun bir mahnı ifadə edir. Çox da bəyənmişdi. Prosta iş elə gətirdi ki, axırda alınmadı bu iş. Xeyirlisi budur. Allah nə məsləhət görürsə, ona şükür edirəm hər zaman. Bu oğlandan qorx. Mən Cavid bəy, son vaxtlar mən fikir verirəm ki, bu duetlər heç biri uğurlu alınmır. O da çünki belə hamısı dediyi kimi də toya hesablanırdı ya. Amma röya ilə necə sənətə hesablanmırdı ya. Belə sırf toya getmək üçün də pul qazı, daha çox pul qazı. Sizi demirəm, yəni sizinlə ümumiyyətlə mən mahnı dinləməmişəm. Yəni məsələn Aygünlə Namiqin dueti qədər ikinci səviyyəyə qalxan bir duet olmağın səbəbi odur ki, sırf mən tutaq ki, məsəl üçün deyirəm, sizi yəni müğənnisiz deyə deyirəm. Elvin bəyin toyları çoxdur. Mən də müğənniyəm, mən toya gedim deyə Elvinlə oxuyum, gedim bir yerdə oxuyaq deyə. Ona hesablanır deyə və məsələ toy deyil. Və xalqa da yaxın gəlmir olar. Çünki sən deyib, onsuz toyda nə gəldi oxuyursan, məsəl üçün, nə müğənilər və artıq o duet ortağın kim olmağına asılı olmayaraq 6-8 mahnılar var, deviz kimi olar. Amma sırf sənətə hesablanmadığı üçün son vaxtı olan duetlər uğurlu alınmır. Əziz hörmətli qardaşım, siz inşallah, mən öz haqqımda deyim, bir prosta göz nəzər eləyərsiniz, mən 10 il ərzində öz haqqıma deyim. Elə bir mahnım yoxdur ki, mən komersiya üçün bunu edim. İlk gündən sənət üçün çalışmışam, bu günəcəm və son nəfəsimə qədər sənət üçün edəcəm. Son qəpiyimi qoyacam, amma sənət üçün işləyəcəm. Çünki mənim məqsədim budur ki, mən sənət üzrə adımı təsdiqləyim. Mənim üçün qazan gələmli olmadır. Hərənin sənət anlayışı fərqlidir. Yəni, bax, bugün teatrda da oynayırsan, teatrda varsa... Elə onu düşünürdüm, o deyədi. Bax, teatrda oynayan aktorlar sənətə fədakarıq, flanıq, bu slozunqdan yaşayırlar. Mən məsələn, indi... O məni vurur. İndi mən onu desəm, onların düşmənlə çevrilərəm və məni qınayarlar ki, teatr lazımdır. Ac qarına sənət olmur, bir dənə bunu istəyir. Teatr kök deyə, kök olmalıdır. Yəni, şəhər bir şey kök olmalıdır. Mən o kökdən başladım, orada bir iki nüansı gördüm və gördüm ki, o deyil və uzaqlaşdım düzdür. Teatrı mən filmdən, kamera qarşısından daha çox sevirəm. Sadəcə belə oldu ki, bizə kino sahəsi inkişaf eləmir də indi, dayanıb. Gedəcək iki yer var da, ya teatrdır. Qazanc yoxdur da, bu normaldır, bunu bana deməliyik. Normal qazanc olsa, niyə də? Normal, o yox, teatrda hal-hazırda, mən başlayanda başqaydı məbləq. İndi qazanc var, o heç. Baxın. Bizə toya gedirin, mən də gedirəm toya. Mən hər dəfə bunu, sırf teatr məsələsindən və sən dediyin kimi sənət deyən müğənnilər tərəfindən danışıram da. Teatrda yaxın Gürcüstana baxanda... Çox geridir. Orada Ali və Nino'nun 3D formatında olan tamaşasına getdim. Mən başa çıxdım ki, bizim teatr yoxdur. İncirsiz incir. Yoxdur. Aktorlar incirsiz incir. Aktorluq deyil bu. Aktorları buradaqlar. Biz tabi olan tərəfik. Ümumiyyətlə, teatrda çalışan kim deyirəm? Biz aktorlar tabi olan tərəfik. Misal üçün, mənə deyirlər ki, mən açıq deyim də buradan, amma bir mövzu var, ona burada dəymək istəyirəm. Mənə son zamanlar 3-4 dənə çox böyük bir layihələrdən təklif gəldi, filmlərdən. Mənim qabağıma şərt qoydular, bunu Ənvər özü də bilir. Dedilər ki, sən komediyaxanadan çıxmalısın. Niyə? Biz ciddi janrda, dram janrında, o birisi tarixi janrda film çəkirik və tamaşaçı səni az da olsa unutmalıdır. Çünki biz orada gündəli hadisələri səhnələşdiririk. Orada hər tipajda mən oynayıram, bilirsən də, ağ, boz, qara, hər tərəfli. Və sən tamamilə beynini verməlisən bura. Yaxşı, bunu istəyirsiniz məndən. Amma reallıq deyə bir şey var. Mənim
bir kürəyimdə olan belə deyək ailəm var. Elə mənim özüm özümə bəsəm. Cavan yani, qızam. Məndə heç cib, bir gəlir yoxdur. Və məsəl üçün aktyorların öz kollegalarımdan bir dəfə bu mövzuda çox dalaşmışam. 12 il bundan qabaq yeni-yeni başlayanda sənət ac ol, sənətkar ol. Mən indi bir sual verim. Ac sənətkar necə gedib varlı adamın həyatını oynayacaq? Yəni bunu dəfələrlə sənətkar, varlı, yenə də varlı düşüncəsində ola bilməyəcək. O bu havanı yaşamayacaq. Ancaq oynayacaq, kameraya oynayacaq. Onu keçirtməyəcək içindən. Elə o. Mən Zəhra xanım, ümumiyyətlə o sizə dəvət edən adam rejissordur. O peşəkar insan deyil. Nə mənim? Bəli, Ənvər o cavabı verdi ya. Eyni cavabı da Ənvər dedi. Yəni ki, mən Ənvər Abbas. Yəni mən özüm də eyni cavabı verdim. Bu xanım indi gündəmdədir. Bu xanım indi üzdədir deyə sən bəsən hazıra nazir olmaqsan. Gəl özün bir araşdır, bir yeni bir sima ortaya çıxarmağa çalış. İndi bu adam komedi xanada simalardan biridir və xalq da artıq Zəhra xanımı o simada tanıyır. Sən niyə görə bunu gətirib tarixə hansı obraz eləməlisən? Həm bunu oğurlayırsan oradan, həm oranın nüfuzunu aşağı salırsan. Eyni zamanda bu adamın simasını dəyirsən və özün də ki, mən heç nə eləmiyim, hazır oturur. Özü o məbləği vermir. Və reyting verəcək də mən gələcək, tutaq ki, komedi xanada baxanlar buna baxacaqlar, məsələ bağlanacaq. Yəni bizdə problem o deyil. Məsələn, vaxtımıza çox az qalır. Mən komedi xana ilə gəlməmişəm. Zəhra xanım, Pərvin abiyə nə olur, hamı ora çağırır. Reyting lazımdır, saytlara da aid. Bir də açıqlamaqlar qoysun. O da bilir axı medianı yaxşı tanıdığı üçün bilir ki, nə danışsam, kimdə material vermək lazımdır. Gözəl bilir. Yəni ki, araşdırma yoxdur da tənbəllikdəndir bunlar hamısı. Amma Zəhra xanım niyə çağırır? Get yeni bir aksiya tap. Teatrlar dedik biz, cırtdan uşaqlar üçün cırtdan tamaşası keçirilir. İlham Qasımovun keçirdi. Yəni hər il bax belə olmalıdır. Teatrlar artıq inkişaf eləməlidir. Antik teatrdan çıxmalı. Hə bir antik teatrımız qalsın. Repertuarını yeniləməlidir. Repertuarlar dəyişməlidir. Repertuarda yeni tamaşalar var. Çox yaxşı tamaşalara bax. Bir də səhv etmirəmsə gənc tamaşaçılar teatrında repressiya dövründə olan bəylərimizin, xanımlarına aid bir tamaşa var. Kod adı Vəxa xainlərin arvadları. Çox gözəl və bütün aktrisaları mən orada ayaqüstü alqışladım. Ürəklərini qoyurlar da, ürəklərini. Yəni, dəyərli dostlar, bu bizə də aiddir. Aktorlara da, ifaçılara da, jurnalistlərə də, hətta bayaq zarafat elədiyim avtomobil ustalarına da, musiqiçilərə də aiddir. Dinləmək lazımdır, inkişaf eləmək lazımdır, dəyərli dostlar. Mən bir şey deyim, çox xahiş edirəm, onu vurgulayım. Son zamanlar musiqi baxımından deyirəm. Son zamanlar həqiqətən də ifaçılarımız keyfiyyətli mahnılar ifa etməyə başlayıb. Hər gün qeyd edirəm onu. Yeni gənclər, bəli, istər gənclər olmayan nümayəndələr çox gözəl mahnılar çıxardır, çox gözəl işlər görür. Çox sevinirəm ki, o durğunluq, bir müddət durğunluq oldu. Yəni, hansı bir 7-8 il, bəlkə də 10 il biraz ağır musiqi həyatı keçirdik. Bəli, bizim... İndi hal-hazırda çox gözəldir. Belə də davam etsin. Aşağıda dedim, bizim bir ara modelləri gətirdilər, çəkdilər. Aktyor-aktrisaların heç kimi çəkmirdilər ki, modelləri daha ucuz qiymətə çəksinlər. O küləy idi, gəldi, getdi. Eyni müğənnilərdə də küləylər gəldi, getdi və əsil üzlər qaldı. Daha nə küləylər olacaq? Hə, kəfəzin zəhmət olması. Bir check-up-ını da götürüm mən. Hacı bəy, sizə də. Dəyərli dostlar. Təşəkkür edirəm hamıya. Döşəm, sizə təşəkkürlər. Dostlar, sizə təşəkkürlər. Gözəl ifalar üçün. Valla bilmirəm nədir. Rahat gedin. Rahat gedin. Mənə zəng edin. Heç bir problem olmayacaq. Dostlar, sizə təşəkkürlər. Özünüz özünüzü bir alqışlayın.